salam. Salam Ceyhun müəllim. Çoxdandır görüşmürük. Bəli. Yəni məktəblər açılır. İşlər çoxalır. İşlər çoxalır. Amma ürəyimiz doludur. Bəli, bəli. Ümid edirəm ki, bu verilişimiz axsamaz. Bəli. Bazar günü də olsa bir araya gəlib bir saatlıq həm söhbət olaraq. Bəli, çox yaxşı təəssüratlarla qayıtmışam. Hazırda Respublika İbtidai Sinif müəllimlərinin ikinci təhsil forumu idi və ora qatıldım. Orada da müəllimlər elə bizim əsas gündəm elədiyimiz aktual məsələlərdən danışırlar. Bizim bugün gündəmimiz, bir mənada verilişimizin əsas sualı Ceyhun müəllim, Azərbaycan məktəbinin SWOT analizi. Bəli, mən sizə xahişə çıxım ki, siz tədbirə getdiniz və mən son 2 ildə görürəm ki, bu təhsillə bağlı çox sayılı tədbirlər təşkil olunur. Bəli. Yəni, hal-hazırda o dediyimiz ibtidai sinif müəllimlərin forumu olsun, daha sonra hal-hazırda Təhsil Nazirliyi STEAM dediyimiz, yəni STEM bildiyiniz ki, Science, Technology, Engineering, Math, bir də ART əlavə ediblər. Bəli, STEAM. Onlar hal-hazırda bir çox müəllimə bu sahədə təlimlər verirlər və artıq gələcəkdə pilot məktəblərlə başlayıb, məktəblərdə belə deyək, STEM dərslərinin olmağı üçün kadr yetişdirirlər. Yəni, hal-hazırda baxıram, olimpiadalar eyni şəkildə davam edir. Yəni, uğurlar gəldi. Elə bugün mən xəbər gördüm ki, bir medallarla qayıdıblar. Buradan da Fuad müəllimə təşəkkürlərimizi bildiririk ki, komandalarımızın hazırlıqlarına dəstək olur. Bəli, SWOT analizi ilə başlayaq. Hazırsınızmı, əziz və hörmətli tamaşaçılar? Çünki SWOT analizi bir mənada 4 məsələni ehtiva edir. Güclü yönlər, zəif yönlər, fürsətlər və təhdidlər. Yəni bu ingilis dilindəki strength, weakness, opportunity və threat dediyimiz. Bəli. Bunlar üzləşməyə hazırdım Azərbaycan məktəbi. Birinci məsələ budur. Bəli. Yəni Azərbaycan məktəbi öz qüsurları ilə, güclü yönləri ilə, zəif yönləri ilə, fürsətlərlə və təhdidlərlə üzləşməyə hazırsa, əvvəlcə bu bir ərdəmdir, bu bir kamillik doğrusudur. İnsan üçün də bu SWOT analizi çox vacibdir zaman-zaman. Bəli. Nə düşünürsünüz? Bizim məktəblərimizin güclü tərəfi nədir, Qoşar müəllim? Mən elə düşünürəm ki, Ceyhun müəllim, Azərbaycanda valideynlər təhsilə önəm verir. Təhsili önəmsəyir. Yəni, təhsillə bağlı müəyyən anlayış fərqlilikləri olsa bilə, fərqli müxtəlif prizmalardan, baxış nöqtəyi nəzərlərdən baxsalar belə təhsilə dəyər verirlər. Hamı istəyir ki, övladı oxusun, hamı istəyir ki, övladı yaxşı təhsil alsın. Bu, ümumiyyətlə, deyə bilərik ki, güclü yönlərdən biridir. Bir başqa digər güclü yön mənə görə Azərbaycanda sovet təhsil ənənəsi və infrastrukturu var. Okey, qəbul edirik ki, bu uzun 90-cı illərdə müharibə şəraiti və s. dağıldı, müəyyən qədər deyək ki, o deformasiyaya uğradı, amma bizim qəbul etməli ki, çox böyük binaları olan məktəblərimiz, gözəl həyətləri olan məktəblərimiz var. Sadəcə, o güclü yanı biz istifadə edib, bərpa, təmir, restorasiya işləri aparıb ki, aparılır hal-hazırda. Yeni məktəblər də tikilir, restorasiya işləri də gedir. O infrastrukturu, o ənənəni də istifadə etməyimiz lazımdır. Bu sovet ənənəsi və sovet təfəkkürü yabana atılacaq bir təfəkkür deyil. Yəni, bunu biz müsbət dəyər kimi, güclü yön kimi istifadə eləməyimiz lazımdır. Bu da, yəni bizim bir mənada təhsil ənənəmiz var. Bu da bizim təhsilimizin ikinci güclü yönüdür. Yəni, əslində, məncə, Azərbaycan xalqı təhsilli bir xalqdır. Bəli. Yəni, mən çünki digər ölkələrlə müqayisədə, yəni, ümumiyyətlə təhsil almış, məktəbi bitirmiş sayı, yəni, ən azından oxuma, yazma, intellektual səviyyə. Yəni, biliklər bəzi lazımsızlar da olsa, amma bilik səviyyəsi var. Və dedim ki, mən də yəni, əslində, sovet sistemində qurulmuş, hətta o vaxt yetişmiş müəllimlərin keyfiyyətli olduğuna da inanıram. Mən özümdən xatırlam ki, biz 52 nəfərli sinifdə idik və çox da yaxşı həm sinif idarə olunurdu, həm də bilik verilirdi.
Yəni mən şəxsən bir çox biliyimi elə dövlət məktəbində almışam yəni. Bəli. Sadəcə belə deyək də, dünya dəyişir. Yəni hər sahədə belə deyək də, update-lər gedir hər sahədə. Güncəlləmələr, yenilənmələr gedir. Yəni biz sadəcə bu biraz orada müstəqilliyi qazanmaq, müharibələr və belə deyək də, yeni dünya, qərbdə yeni texnoloji inkişaflar, yəni o aradakı müəyyən periodu biraz boşluqda qaldıq və biraz hal-hazırda oyanmışıq ki, dünya 4-cü sənaye inqilabına hazırlaşır, amma biz hələ daha bəsit məsələlərdə ilişib qalmışıq. Bəli. Zəif yönlərinə keçəcəyik. Bəli, bəli. Yəni yox, güclü dedim ki, mən də sizə qatılıram. Bəli. Başqa güclü yönlər ağlımıza gəlirmi məsəl üçün? Biraz fikirləşək. Yəni məktəblərin hal-hazırda onsuz da güclü olması gərəkən tərəflərdir, yəni belə binalardır, infrastrukturdur. Bu düzdür, Bakıdakı məktəblər üçün keçərlidir, amma bilmirəm də, yəni Azərbaycanın digər rayonlarında, şəhərlərində də bu belədirmi? Və mən bir şey gördüm ki, bizim müəllimlərimiz belə deyək də, sədaqətlidirlər. Peşələrinə sədaqətlidirlər. Bəlkə bu da güclü yöndür, bəli. Bəli, yəni bizim belə deyək də, müəllimimiz bizim insanımız biraz belə deyək də, işinin haqqını verməyə çalışır. Bəli, bəli. Biz onların da müəyyən çətinlikləri yaşanır və o çətinliklərin əmələ gətirdiyi müəyyən problemlər var. Amma ümumilikdə, yəni çox gözəl, mən çünki arada bir dövlət məktəblərinə gedirəm. Bəli. Mən əslində düşünürəm ki, bu şərtlər altında müəllim bu qədər motivasiyalı olmamalı idi. Yəni niyə müəllim bu qədər motivasiyalıdır? Amma yəni gördüyüm mənzərələr məni ürəyimi açdı və çox yaxşı müəllimlərimiz var. Bəli. Bəli, bəli. Yəni dövlət məktəblərində olub çox yaxşı müəllimlərimiz də var. Bəli. Mən belə deyək də, güclü tərəfləri bunları düşünürəm. Yəni müəllimlərimiz, xüsusilə belə deyək, köhnə müəllimlərimiz. Köhnə müəllimlərimiz və eyni zamanda onların arasında gənc müəllimlərimiz də var ki, bəli, çox həvəslidirlər. Bu güclü yönlərimizdən birisidir. Digər yön dedi ki, sovet təhsil ənənəsi var və bu ənənə üzərinə təkmilləşdirərək, yeniləşmələr eləyərək bu güclü yönümüzü istifadə eləməyimiz lazımdır və üçüncü güclü yön də dedi ki, xalqımız, əhalimiz təhsilə önəm verir. Bəli. Gələk indi zəif yönlərə. Zəif yönlər təhsilimizdə weaknesses. Bunlar hansılardır, nələrdir? Yəni, belə deyək də, təhsil dediyimiz şeyin ümumiyyətlə mənə elə gəlir ki, hal-hazırda istər müəllimlər tərəfindən olsun, istər ümumiyyətlə, belə deyək də, indi pis çıxmasın, amma nazirlik tərəfindən bilim, respublikadakı, yəni bu dünyada da belə bir şey var. Tam təhsil nə üçün lazımdır, başa düşünmüyüm. Yəni, çünki əvvəlki məsələn, biz sovet dövrünün təhsilinin yaxşı, niyə yaxşı idi? Çünki çətin idi əslində. Yəni, belə deyək də, buna ədəbiyyatda pipeline model deyirlər, boru modeli. Bəli. Yəni, əvvəllər birdən-birə, belə deyək, əvvəl ilk lap qədim dövrlərə geçsək, təhsil çox marjinal bir şey idi. Yəni, az bir kütlə. Yəni, çünki insanların belə dəhşət ehtiyacı da yox idi. Yəni, müəyyən, maraqlı, zəki insanlar nələrsə əldə edirlər. Sonra ətraflarında kiçik-kiçik belə akademiyalar qururlar. Deyək ki, Pifagorun akademiyası ola bilər. Yəni, Sokrat məktəbi. Bəli. Yəni, bunlar biz fəlsəfə adamları deyirik onlara. Bəli. Amma əslində o vaxtın fəlsəfəçiləri, yəni, niyə sualını soruşan insanlar olublar. Və o niyə soruşurlar və bilik əldə ediblər, daha sonra fizikada, kimyada onlar ayrılıblar. Yəni, hamısı fəlsəfədən çıxıb. Yəni, daha sonra sənaye bir inqilabı baş verir, birdən-birə çoxlu müəyyən biliklərə sahib insana ehtiyac olur. Çox və bunun üçün də onlar boru kimi, yəni buradan 1000 nəfəri salaq, oradan bizə lazım olacaq, onsa bir 10 nəfər lazımdır. Bəh. Yəni, o 1000 nəfərdən 10 nəfər kim çıxarsa çıxsın, qalanları da ki, belə də, yəni, birazcıq nəsə öyrənmiş olarlar. Çünki ehtiyac var idi. Yəni, məktəblər şey üçün açılmayıb. İnsanlara təhsil verək üçün açılmayıb. Yəni, ehtiyac var idi kadra, o kadrları çoxun içindən seçmək. Bəli, çoxun içindən seçmək. Ona görə, yəni, əslində bir növbə sovet vaxtında da olub. Yəni, ciddi mənada
soyuq müharibədə, ümumiyyətlə digər müharibələrdə alimlərə, mühəndislərə ehtiyac olur və şiddətli bir şəkildə hər kəsə çətin bir təhsil periodundan keçirilirdi və orada belə deyək də survivor, yəni həyatda qalanlar çox yaxşı alimlər olurlar. Çünki orada həqiqətən Sovetin fizikasıdır, Sovetin riyaziyyatıdır, yəni onu orta məktəb vaxtında edə bilmək hər uşağın işi deyildi. Bəli. Və ona görə çox yaxşı alimlər də ortaya çıxdı Sovet vaxtında. Buna deyirlər, ümumiyyətlə o Sokrativ, Aristotel məktəblərində, onların dövründə liberal təhsil anlayışı var. Yəni, kölə olmayan insanların, azad insanların təhsili. Bəli. Və sonradan isə sənaye inqilabı ilə bərabər orta əsrlərdə ilk dəfə kütləvi təhsil, mass education, yəni kütləvi təhsil anlayışı ortaya çıxdı. Və Sovet dövrü də almanlardan, hətta o deyək ki, o Çar Rusiyası vaxtında öyrəndiyi təhsil anlayışını Sovet ideolojik təhsil sisteminə tətbiq elədi. Yəni, əslində siz burada vurgulamış olduğunuz ki, birinci növbədə, bu çox geniş bir müzakirə mövzusu olmaqla bərabər, zəif yönümüz odur ki, bizim təhsilimizin fəlsəfə problemi var. Bəli, bəli. Yəni, niyə? 1960-cı illərdən sonra, yəni dünyada artıq o çünki artıq hamı məktəbə gedir. Bəli. Hətta elə ölkələr var ki, orada məktəbi bitirmədən sənə sürücülük vəsiqəsi belə vermirlər. Bəli. Yəni artıq hamı məktəbə gedir. Valideynlər də artıq işlədiyinə görə, ana da adətən işlədiyinə görə artıq istəsə də istəməsə uşağı məktəbə göndərir. Bəli. Burada artıq şey dəyişir. Yəni əvvəllər keyfinə görə oxumaq istəyən və ya da nəsə belə deyək də istəyə bağlı olan təhsillə məcburi təhsil. İcbari təhsil, bəli. Burada bir icbari təhsil var və hər kəsdən də eyni şeyi gözləmək olmaz. Yəni, hər uşaq fərqlidir, belə bir spektrumumuz var. Biz sual o dediyimiz kimi, yəni bu təhsili niyə veririk və məqsəd nədir? Məncə bunun haqqında biraz danışmalıyıq. Siz nə düşünürsünüz? Bizim niyə təhsil verməliyik və təhsildən gözlədiyimiz şey nədir axırda? Bu, ümumiyyətlə, sadəcə bir adamın, iki adamın qərar verəcəyi bir məsələ deyil. Sosioloqlar, psixoloqlar, filosoflar, dövlət ərkanı, hətta bəlkə də biznesmenlər, xalqın fərqli təbəqələrindən insanlar bir araya gəlir və dövlətin təhsil fəlsəfəsini, təhsil, əvvəlcə təhsil fəlsəfəsini müəyyənləşdirir. Sonra təhsil siyasətini müəyyənləşdirir. Fəlsəfənin üzərində siyasət artıq o ideologiya üzərinə qurulmuş olur. Politbüroda müəyyənləşən bir siyasət bütün 15 respublikaya yayılırdı. Sabit, yeknəsaq və ideologiya daşıyan bir təhsil. Yəni, orada artıq insanların hansı fikir daha yaxşıdır müzakirəsi açılmır. Mövcud, sabit, qəbul olunan bir ideologiya var və o ideologiyanı böyük Sovet vətəndaşını yetişdirmək üçün biz təhsil verdik anlayışı var idi. Və möhkəm bir ideologiya olduğu üçün uğurlu da nəticə verirdi. Analarımızın, atalarımızın ideologiyasına baxdıqda Sovet təhsilinin uğurunu görmək mümkündür. İdeolojik fəlsəfi mənada. İndi isə, deməli, birinci zəif yönümüz, ciddi bir fəlsəfə əksikliyimiz var, onu bu hər şeyə təsir eləyir. Yəni, müəllimə də təsir eləyir, kurikuluma da təsir eləyir, pedagoji universitetlərinə də təsir eləyir. Bəli. Ümumiyyətlə, müəllimin motivasiyasına belə təsir eləyir. Yəni, ideologiya və ya fəlsəfə, ideologiya olmaya da bilər, şərt deyil. Ümumiyyətlə, amma təhsilin fəlsəfəsi çox müəyyən olmalıdır, açıq olmalıdır. Missiya və vision dediyimiz vizyon müəyyən olmalıdır və bu təbliğ olunmalıdır. Yəni, ölkə təhsilimizin vizyonunu və missiyasını bilən neçə müəllimimiz var görəsən. Bu bir, əlbəttə ki, mənfi yöndür. Bir digər mənfi yön mənə elə gəlir ki, elə infrastruktur dedik. Əslində elə infrastruktur bir tərəfdən müsbət yönümüzdür, bir tərəfdən də mənfi yönümüzdür. Çünki məktəblərin İKT təchizatı artır günbəgün. Amma İKT-dən tətbiqat o qədər, o dərəcədə, yəni onu istifadə etmə artırmı? Bu bir zəif yön. Məsələn, laboratoriyalar nə dərəcədə effektiv istifadə olunur? Yəni, sorğularımız göstərir ki, orada biraz zəif yönlərimiz var. Və, məsələn, məktəblər təhlükəsiz bir mühitdirmi? Yəni, varlı, məvacibi yüksək olan insanlar görəsən uşaqlarını niyə özəl məktəblərə qoyur? Fərqli-fərqli səbəblər var, amma deyilən səbəblərdən birisi də odur ki, daha güvənli bir mühit istəyirik. Yəni, görəsən,
məvacibi aşağı olan insanların uşaqları təhlükəlidirmi ki, deyirlər ki, onlarla oxumasın, deyək ki, varlı uşaqları ilə oxusun. Əslində yox. Ya da məktəb özü təhlükəsiz, təhlükəli mi? Demək istədiyim odur. Yəni, ayaq yolları təmizdirmi və təhlükəsizdirmi? Qapı kilitləri yerindədirmi? Pəncərələr yaxşı və yerindədirmi? Ayaq yollarının pəncərələri yerindədirmi? Yanğına qarşı, boyası, təmizliyi, gigiyenası. Məsələn, ayaq yollarının ən belə yuxarı səviyyədə, inanın Ceyhun müəllim, təmirdən keçmiş məktəbin belə ayaq yolunda sabun yoxdur. Maye sabun və yaxud normal sabun yoxdur. Universitetdə yoxdur. Məktəbdə də yoxdur və mən o bütün Azərbaycan şagirdlərinin ortaq bir problemi var. Yəni, tualetə getməmə. Bəli. Yəni, mən çünki özümdən də bilirəm və indi də hələzəm, təəssüf ki, yəni, o vaxtdan bu vaxtda heç nə dəyişməyib. Yəni, uşaqlar dövlət məktəblərinin tualetlərini demək olar ki, yəni, istifadə etmirlər. Hamı indi smeni nədirsə, səhər smeni nədirsə, növbəsindədirsə, yəni, yəni, hər şey evə çatdırmağa çalışırlar. Bəli, bu da əlbəttə çünki, ki, mənim vaxtında qapı yox idi, bilmək, indi qapılar varmı, yoxmu? Qapı da yox idi. Qapı var, kilit yoxdur. Qapı yox idi, sabun yox idi və bu təəssüf ki, universitetdə də belədir. Yəni, universitetdə də bu şəkildə olandan sonra, yəni, məktəblərdə necə deyək, yəni, uşağa, məncə, məktəblərdə bu sabunun olmağı uşaqlara qarşı bir hörmət əlamətidir. Əlbəttə. Yəni, indi burada nə olmalı? Yəni, nə fikirləşirlər burada ki, yəni, hər uşaq özündən sabunmu daşımalıdır? Yəni, bu, hər halda, yəni, bir menecment problemidir. Bu da zəif yönlərdən birisidir. Bu da menecment problemi. Yəni, hansısa ləvazimatlarla bəlkə dövlətimiz təmin edir, amma o səmərəli istifadə olunmur. Yəni, ya israf olunur, ilin sonuna qədər çatmır, ya da hansısa başqa problem var ki, o ilin sonuna qədər, məsələn, mən deyək ki, bir direktorun məktəbində olmuşam, o direktor öz otağına təmizlik ləvazimatlarını yığmışdır. Dedim, ay müəllim, niyə bu otağa, öz otağınıza yığmışsınız? Deyir ki, təhlükəsiz mühitdə olsun deyə ləvazimatlar. Kağız, A4 kağızı, təmizlik ləvazimatları öz otağında. Mən də universitetin birində soruşmuşum ki, niyə bəs sabun yoxdur? Onlar deyək ki, biz qoyuruq, xadəmələr onu götürür, aparırlar, satırlar məsələn. Deməli, artıq daha fərqli bir nəzarət, yəni ona görə mən menecment deyirəm, menecmentin içərisində, onsuz da monitoring də var. Yəni, bu da bir əslində zəif yönlərimizdən biridir, menecment. Yəni, məncə bunun üzərində bir dənə tezis yazmaq olar ki, yəni, Azərbaycanlı məktəblilərin yaşadığı tualet probleminə görə bioloji, bədənlərin bioloji saatları necə dəyişib? Əlbəttə, sağlamlıqları ciddi uşaqların təhlükə altındadır. Aynen. Yəni, ayaq yoluna getsə, uşaq ya təmizlənə bilməyəcək, ya da... Və özünü sıxıb saxlayır günün sonuna qədər, bu konsentrasiyasını pozulur, dərslə bəlkə rahat otura bilmir. Mən ümumiyyətlə deyim ki, bir şərh var idi ki, məktəbdə uşaqlar məktəbin yan tərəfindəki normal mülki vətəndaşın həyətindəki ayaq yoluna gedir. Düşünə bilirsiniz mi? Yəni, mülki vətəndaş öz həyətindəki ayaq yolunu ödənişli və ya ödənişsiz şərtlərlə onu bilmirəm, şagirdlərin xidmətinə açıb. Həqiqətən çox önəmli bir xidmətdir. Yəni, məktəbin olsa biz o fəlsəfə deyəndə, məktəb həm elm öyrənilən yerdir, həm də mədəniyyətin öyrənildiyi yerdir. 100%. Yəni, biz düşünün ki, biz başdan elə uşaqları mədəniyyətsizliyə öyrədirik. Yəni, bu elə zəif tərəfindən biri budur ki, yəni, başdan artıq, yəni, bu nə deməkdir? Demək ki, sən əlvi yuma ya da qapını örtmə. Yəni, bu artıq özü başdan, mənim ən gördüyümüz zəif tərəflərdən biri budur. Məncə, bunun hər yolu o qədər də çətin deyil. Mən inanıram ki, bunu çox rahat bir şəkildə həll etmək olar. Bəli, əlbəttə. Yəni, bu bəsir bir menecment problemidir. Çünki o direktor mənə dedi ki, dövlət verir. Dövlət, nazirlik və ya təhsil idarələri normal bir şəkildə təmizlik ləvazimatları və kağızla təmin olunur məktəblər. Amma düzgün istifadə olunmadığına görə ili sonuna çatmır. Amma həmin direktorun məktəbində Ceyhun müəllim, adını çəkmirəm. Həmin məktəbin direktoru ilin ləvazimatını bir il içərisində qurtara bilməmişdi. Yəni, yay tətilində onu saxlayırdı ki, gələn istifadə edəcək. Yekunlaşmamışdı, qurtarmamışdı yəni o ləvazimatla. Deməli, burada həqiqətən də
sağlam siniflər yaradılır ölkəmizdə. Hansı ki, uşaqların sağlamlığını nəzarət altına alınır, uşaqlar sinifin içərisində ayağa qalxır, partalar daha sağlamlığa uyğundur, başlarını hərəkət elətdirirlər və s. o sağlam təhsil sinifləri. O çox gözəl, amma bu müəyyən bir qrupa xitab eləyir, o bir gözəl layihədir, pilot layihədir, yenə kütləvi bütün şagirdlərə xitab eləmir. Amma o olan məktəbdə də əgər təmizlik ləvazimatı yoxdursa, düşünün nə qədər bir ziddiyyət var, təzad var. Ona görə də gərək bu harmoniya içərisində həm sağlam təhsil siniflərini bir tərəfdən bəlkə də bütün ölkə miqyasında yaymaq lazımdır və eyni zamanda bu sağlam təhsil, sağlam gələcək, sağlam mühit, güvənli mühit o məsələlərə də diqqət edilir. Yenə fəlsəfəyə gəlir çıxır, yəni sovet məsələ, ideologiya var idi, düzdür, bir fəlsəfə var idi və yəni, hamı yəni, və onu da əldə eləmişdilər. Yəni, hamı o ideologiyaya sahib idi. Yəni, indi də təmizkar olmaq, belə deyək də, və digər sağlam həyat olsun. Məsəl üçün, mən də bir özəl məktəbdə, öz uşağımdan bilirəm ki, məsələn, onlarda sağlam qidalanmaya çox ciddi mənada diqqət yetirirlər. Yəni, məsəl üçün, məktəbə, yəni, təkcə sağlam qidalanmadan da əlavə, məsələn, çevrəyə qarşı həssas olmaq. Çünki məktəblərində plastik qab istifadə etmirlər, məsələn, uşaqlar hamısı öz deyək ki, su qabına gətirməlidir. Çox güzel. Məsələn, plastik qab, plastik istifadə eləmirlər. Daha sonra qidalanmada hər tərəfdə o yazır ki, məsələn, filan şey yeməyin, filan şey yeməyin, bunları yiyin, onu yiyin. Yəni, bu artıq belə deyək də, özümüzdə biz ki, balaca yaşda, xüsusilə ibtidai sinif uşaqları hər şeyi götürür. Hətta bu uşaq gələn mənə deyir ki, məsəl üçün, filan şeyi yemə, zərərlidir, məsəl üçün, deyək ki, gələn mənə deyir ki, hə, nə bilim, qazlı suyunu, məsəl üçün, bu asidli suları, yəni içmə. Yəni, bu uşaqda nəyisə otuzdurmaq çox rahatdır. Əlbəttə. Yəni, bu millətin də, xalqın da, belə deyək də, gələcək nəsillərin yaxşı olmağını istəyirsə, ibtidaiyə çox yaxşı nəzarət olmalıdır. Bəli, bugün ümumiyyətlə istəyirik ki, əziz və hörmətli izləyicilər, istəyirik ki, çox uzun tutmayaq. Ona görə istəyirsə, gəlin üçüncü məsələyə keçək. Opportunities, yəni fürsətlər. Bəli. Azərbaycan məktəbinin qarşısında əlbəttə ki, çox gözəl fürsətlər də var. Bu fürsətləri dəyərləndirə bilər və o fürsətlərdən xarüqələr yarada bilər. Bunlar hansıları görürsünüz, məsələn, Ceyhun bəli? Mən ümumiyyətlə, bizim kimi dövlətlərin yəni, ən yəni, bəxtli nədə gətirib? Yəni, bir çox şey, istər sənayədə olsun, istər təhsildə olsun, nəsə səhvlər olur, sonra düzəldilir, belə deyək də. Hal-hazırda təhsil sistemində necə müvəffəq olmaq lazımdır, bunun dünya modelləri var. Yəni, biz sadəcə o modelləri elə tətbiq etsək, yəni, yaxşı kitablar mövcuddur, yaxşı kurikullar mövcuddur, yəni, hazır, belə deyək də, sistemlər var, müəllimin davranışları necə olmalıdır, cədvəli necə olmalıdır, sinif necə olmalıdır, yəni, hamısının gözəl nümunəsi var. Bu, gözəl bir fürsətdir. Bunu biz sadəcə düzgün istifadə etsək, yəni dünyadakı yaxşı modelləri götürüb, onları Azərbaycan, yenə bizim təhsil fəlsəfəmizi müəyyən etdikdən sonra o fəlsəfə uyğun bir şəkildə tətbiq etsək, mənə elə gəlir ki, Azərbaycan çox-çox yəni, iləri gedər. Çünki əhali azdır, nəsə dəyişiklik etmək daha rahatdır. Və bu olduğuna görə də yəni bizim millət çox rahat qaba gedər. Bunun da örnək olaraq məsəl üçün Estoniya ölkəsini biz verə bilərik ki, hal-hazırda IT belə deyək də, sahəsində liderlərdən biridir. Və ya da Singapuru göstərə bilər ki, kiçikdir və inan ki, Singapurdakı bütün dəyişim son 50-60 ildə olan bir baş nazirin səyi nəticəsində olan dəyişimdir. Eyni şəkildə Finlandiyanı biz bilirik ki, Finlandiya hal-hazırda ümumiyyətlə dövlət şeyində də, dövlətlər arasında da çox yaxşı təhsil sisteminə malikdir. Yəni, biz də Azərbaycanda mənim ki, balaca ölkə olmağımız, əhalinin az olmağı, bu, böyük bir əslində fürsətdir və hazır da proqramlar var, biz onları istifadə edə bilərik deyə düşünürəm. Sizin... Yəni, deyirsiniz ki, bu fürsətdir Azərbaycanda. Bəli, yəni hazır nümunələr, örnəklər var. Mən nə düşünürəm, Ceyhun müəllim? Düşünürəm ki, ümumiyyətlə, Azərbaycan yəni, bu bütün müstəmləkə dövlətlərinin çoxunda var, çox dəyişikliyə açıqdır. Yəni, bir şeyi pragmatist olaraq nəticə yönümlüdür, deyir ki, mən bundan fayda əldə edəcəmsə, bunu qısa zamanda öyrənə bilir.
Yəni gedib deyək ki, bir Danimarkalıya, bir Norveçə xarici dil öyrənmək bəlkə daha çətin gəlir, Amerikalıya daha çətin gəlir. Yəni onlar bir ingilis dilini bilirlər, bir dana dillərini bilirlər. Baxsan amma müstəmləkə dövlətlərində 3 dil, 4 dil bilirlər. Yəni bir Hindistan, bir Orta Asiya ölkələrinə baxanda bu bir fürsətdir. Tamam, artıq biz bir tariximizdə bu müstəmləkə dövrü yaşamışıq. Sovet, ondan sonra İran. Amma nəticədə bu xalqın öyrənməyə, yeniliyə açıq olmağını bir fürsət olaraq dəyərləndirməyimiz lazımdır. Və bu təhsilə ayrılan investisiya, təhsilə ayrılan büdcə daha səmərəli istifadə etmək lazımdır. Çünki daha səmərəli istifadə etdiyimiz zaman bu büdcə ilə çox daha fərqli işlər görmək olar. Hı. Və valideynlərin deyək ki, önəm verməyi də, təhsilə önəm verməyi də bir fürsətdir ki, valideynlərə belə əslində bəlkə də Azərbaycanda məktəblərə maliyyə azadlığı verilsə və bu maliyyə azadlığı ilə deyək ki, dövlətin də müəyyən qorxuları var əlbəttə ki, bu maliyyə azadlığı veriləndə direktorlar hansısa deyək ki, etikaya uyğun olmayan işlər görürlər bəziləri. Amma maliyyə azadlığı verilsə, düşünün ki, direktor özü maliyyələşdirir öz məktəbini və bu məktəb artıq pul qazana bilir. Dövlətimizin, qanunumuzun gərəyincə artıq məktəb özü pul qazana bilir. Fiziki şəxslərə məktəbi icarəyə verə bilir. Bu şəkildə əslində bu bir fürsətdir ki, direktor məktəbinə maliyyə cəlb edə bilər və bu maliyyəni də faydaya çevirə bilər məktəbdə. Və şagirdlərlə işləyib, valideynlərlə işləyib, ictimai çevrə ilə, məktəbin ictimai çevrəsi ilə işləyib, həqiqətən o çevrəsindəki fürsətləri və imkanları dəyərləndirə bilər. Bu, məncə, ümumiyyətlə, Azərbaycan məktəbinin qarşısında çox önəmli bir fürsətdir. Və eyni zamanda ölkəmizdə sabitlik də əslində bir fürsətdir. Xaricə müəyyən, deyək ki, tələbələrimiz gedə bilir, orada təhsil ala bilir, deyək ki, müəyyən az da olsa, dövlətin burada dəstəyi var ki, gedib magistratura eləyə bilər. Bu da bir fürsətdir ki, artıq sərhədlər simvolikləşir. Yəni, özəl məktəblər, məsəl üçün, bir fürsətdir ölkəmizdə. PPP deyilən bir şey var, yəni Public-Private Partnership, dövlət və özəl əməkdaşlığı. Bu, artıq bir, nə qədər bu mövzuda məqalələr var. Ölkəmizdə əgər 15-20 özəl məktəblər varsa, onların gözəl təcrübələri varsa, Nazirlik bu özəllərlə dövlət məktəblərini bir mənada dostlaşdırıb, qardaşlaşdırıb, onların təcrübələrindən bundan faydalansın, bunların təcrübələrindən onlar faydalansın. Bu da bir fürsət. Bəli, yəni bizim Azərbaycanda elə özəl məktəblər var ki, yəni həqiqətən dünya standartlarında yuxarısında olan məktəblərimiz var. Yəni, mən məsələn, mən oradakı müəllim yetişdirmələrini görmüşüm, o teacher training dediyimiz hissələr görmüşəm. Bəli. Çox gözəldir. Yəni, belə deyək də, bizim elə məktəbimiz var ki, yəni, beynəlxalq məktəblər arasında imtihan nəticələrinə görə çox yüksək yerlərdə, yəni, ilk onluğa, hətta yoxlama göndərmişlər ki, burada nəsə də indi Azərbaycandır, bəlkə nəsə eləmişsiniz. Amma gəldilər, baxdılar, gördük ki, yox, həqiqətən də və o, bu il elə baxdım, bu məktəbin məzunları biri Oxfordda qəbul alınıb, biri Calgary, Kanadanın Calgary Universitetinə qəbul alıb, İngiltərənin top 10-luğundakı Loughborough Universiteti var, ora qəbul alıb. Yəni bunları eləmək olar və bunları eləyən azərbaycanlılardır. Yəni biz özümüz belə deyək də, heç inanın ki, xaricdən bir ekspertdənsə, yəni bizim yerli öz müəllimlərimizə fürsət verilsə, yəni, onlar çox gözəl şeylər görərlər. Mən, məsəl üçün, Aliyə Əhmədova var, bəlkə siz tanıyırsınız. STEM, məsəl üçün, STEM biraz mənim profilimdə olduğuna görə baxıram. Onun STEM Azərbaycan qrupu yaradıb, dövlət məktəbində işləyir, amma çox gözəl layihələr, işlər görür və onun səylərin nəticəsində hal-hazırda Azərbaycanda böyük bir STEM hərəkatı məktəblərə, dövlət məktəblərinə də yayılır. Yəni, bunu bir müəllim bacara bilir. Müəllimlərimiz öyrənməyə həvəslidir. Baxın, bu da çox önəmli bir şeydir. Bizim müəllimlərimiz açıqdır, öyrənmək istəyirlər. Bu fürsətdir. Bunun da nazirlik və dövlət bu fürsəti gözəl dəyərləndirməlidir. O müəllimlərə onlar da digər fürsətləri etməlidirlər.
Təhdid nədir bəs bu sonda? Təhdid odur ki, hal-hazırda bütün dünyada hər şey çox tez dəyişir. Hər şey çox dəyişir. Hər şey çox tez dəyişdiyinə görə təhsil sistemləri də dəyişir. Və təhsil sistemi, belə deyək də, biz artıq texnoloji çağa belə çağdayıq və daha da təkmilləşən texnoloji çağa doğru gedirik. Yəni burada artıq belə deyək, hər bir il çox önəm bilir. Hər bir il. Yəni əvvəllər məsələn kurikulum qurular bu 10 illik, 15 illik, 20 illik kitab yazılar 30 il, 40 il bir kitab gedir. Və amma indi elə deyil. Çünki mən Singapurda bilirəm ki, onlar hər il kurikulumda müəyyən dəyişikliklər edirlər. Məsələn, bir araya gəlirlər ekspertlər kurikulum üçün, baxırlar ki, hə, məsələn, fizikada nə dəyişdi, texnologiyada nələr dəyişib. Yə, belə deyək də, məsələn, ən böyük problem nədir? İndi otururlar bu qədər IT-nin inkişaf elədiyi dövrdə bizim məktəblərdə baxırsan ki, Pascal keçirilir, universitetlərdə Pascal keçirilir. Və o, hal-hazırda ona ehtiyac yoxdur. Çox daha önəmli, çox daha... Və ya hələ də məsələn deyək ki, telefon application-ı düzəltmə dərsi yoxdur, məsələn, bizim kompüter mühəndisliyi. Bəli, məsələn, indi Avropanın siz orta məktəblərində baxsanız, 5-ci, 6-cı sinif uşaqların çoxusuna demək olar ki, kodlaşdırmanı öyrədirlər. Yəni, bu artıq, belə deyək də, yəni, çox ciddi mənada, yəni, əvvəllər oxuma yazma idisa, yəni, fərq qoyan. Dövrün dilidir, bəli. Ha, i̇ndi artıq, belə deyək də, ingilis dili oldu bir ara. İndi əslində biz o ingilis dilini də keçilib. Artıq kodlaşdırma, proqramlaşdırmadır. Amma biz hələ də ingilis dilini eləməyə çalışırıq. Yəni, hələ o mərhələdə qalmışıq. Çox gecikirik sanki. Bəli, gecikir. Yəni, burada da belə deyək də, vaxtımız azdır. Bəli. Yəni, çünki hal-hazırda elmi olan ölkələr, onlar, belə deyək də, hər şeylə çox qabaqdadır. Bəli. Yəni, biz onsuz da belə deyək də, bir var, hə, imperialistik güclü dövlətlər, məsələn, bunun biridir ki, Amerikadır, məsələn, Çindir. Amma baxırsan ki, yəni, Yaponiya məsələ üçün. Yaponiyada nə təbii sərvəti var, nə bir şeyi var, amma belə deyək də, təhsil və sənaye olaraq çox inkişaf edib. Yəni, balaca bir yerdə, yəni adalardan əmələ gəlir və bütün gün orada zəlzələ, tsunaminin olduğu bir yerdə onlar elə bir iqtisadiyyat əldə ediblər ki, yəni, çox ileri gediblər. Yəni, onun kimi Danimarkadır, yəni, məsəl üçün, kiçik ölkələrdir, Hollandiyadır. Yəni, baxırsan ki, Hollandiya kənd təsərrüfatında dünya liderlərindən biridir. Dünyaya gül satır. Amma dünya, yəni, təkcə pendirinə qədər, pendir nə bilir, şeydir. Amma ən kiçik əraziyə sahib olan ölkədən biridir. Bəli. Yəni, buna görə bizim də ölkəmizdə çox ciddi fürsətlər var. Bəli. Yəni, bunları istifadə edə bilmək üçün müasir kadrlara ehtiyac var, müasir insan, düşünən insanlara ehtiyac var. O müasir insanda çıxmağı üçün müasir təhsil lazımdır. Bəli. İndi təhsil ona görə, yəni belə deyək, nə qədər gec qalsaq, o qədər dünyadan geridə qalacaq. Elə bil ki, təsəvvür eləyin ki, dövr 120 ilə gedən bir maşındır. Bəli, bəli. Əgər burada biz 60 ilə gedirik, deməli, biz 60 ilə getdiyimiz zaman gün bə gün onlar bizdən uzaqlaşır. Biz daha geridə qalırıq. Biz 80 olsaq, 100 olsaq yenə onlarla məsafəni qapata bilmirik. Amma nə ola bilər? Yəni, burada fürsətləri biz qeyd elədik. Xaricin təcrübəsini alma, görmə, baxma, nəzarət eləmə. Artıq onlar open, yəni açıq sistemlər qururlar. Açıq hər, deyək ki, bir çox şeylərini paylaşırlar dünya ilə. Biz də deyək ki, onlarla ayaqlaşmağa çalışmağımız lazımdır. Bu mənada tələbələrimizə, gənclərimizə fikir verməmiz lazımdır. Bəs təhdid burada nədir? Mən elə düşünürəm ki, təhdid hamının bildiyi kimi birinci növbədə beyin axınıdır. Bəli, bəli. Azərbaycan təhsilinin məruz qaldığı təhlükələrdən birisidir. Azərbaycan təhsilinə daxil olan beyinlər, müəllim beyinləri, müəllimlərdən ibarət beyinlər və ya idarəçilər motivasiyanın aşağı olmağı, məvacibin aşağı olmağı, yəni məvacib 1000 manat da olsa, hal-hazırda Azərbaycan iqtisadi vəziyyətində aşağı məvacibdir. Yəni, 1000 manat belə olsa və beləcə beyinlər dövlət təhsil sistemindən axın eləyir özəl təhsil sisteminə və eyni zamanda xaricə. Bəli. Nəticədə nə olur? Biz fürsət
bərabərliyini, təhsildə fürsət bərabərliyini itiririk. Təhsildə fürsət bərabərliyi itəndə nə olacaq? Bəs, yəni, məsələn, əlbəttə ki, belə olanda varlıların uşağı daha yaxşı təhsilli olacaq, çünki onlar həmin o beyinlərin repetitorluğundan və yaxud özəl məktəblərindən faydalana bilir, amma kasıbların uşaqları oxuyamayacaq. Nəticədə nə olacaq? Varlılarla kasıblar arasında bir nəsil sonra onların övladları daha savadlı, daha yaxşı qazanan, kasıbların uşaqları isə daha aşağı gəlir əldə edən insanlar olacaq. Hal-hazırda onsuz da elədir. İndi artıq o var. Bəli. Bəs nəyi nəticə verir? Yəni, bunu əlbəttə sosialist pedagoglar düşünür. Yəni, mən tam o mövzuda orada deyiləm, amma yəni, bunu da qeyd eləmək istəyirəm. Deyir ki, cəmiyyətdə siniflər arası bu mənada uçurum artdığı zaman, fürsət bərabərliyi olmadığı zaman cəmiyyətdə aqressiya artır. Yəni, nə artır? Cinayət hadisələri artır, deyək ki, korrupsiya artır, öz vəzifəsini, deyək ki, suistimal edən kiçik işçilərin bir mənada mavi yaxa deyə biləcəyimiz işçilərin belə sayı artır və beləcə ictimai rifah yüksəlmir. Nə olsun ki, orada çox yaxşı məvacib alan insanlar var, çox gözəl təhsil müəssisələri var, amma bir tərəfdən də Amerikanın hal-hazırda yaşadığı problemi biz dəhşətli dərəcədə inkişaf etdikdən sonra yenə yaşayır ola bilərik ki, təhlükəsizlik problemi var, deyək ki, əhali özlərini deyək ki, tam secure, yəni güvəndə hiss eləmir, güvən problemi var, ictimai güvən problemi var. Yəni, biz isə hədəfimiz bir Amerika və yaxud bir Avropa ölkəsi deyil, yəni rifah səviyyəsi yüksək Azərbaycan olma sevdamız var. Ona görə deməyim odur ki, təhsildə fürsət bərabərliyini biz yaxalaya bilməsək, beyin axını, uşaqlarımızın, şahidlərimizin beyin axını, universitet məzunlarımızın beyin axını və daha ciddi, ağır fəsadlar bizi gözləyir bu da təhsildə. Yəni, bu mesela təhsildə bir də belə deyək, universitetlərimiz var və institut dediyimiz, yəni institut araşdırmanın aparılması gərəkən yerdir. Yəni, mən gördüyüm təhsildən biri də o beyin köçü, yəni, məsəl üçün, buradan hamı magistra gedir, doktorantura gedir. Mən özüm də bilirəm ki, yəni, bir insan fizika üzrə gedib doktorantura eləsə, sonra bunun Azərbaycanda iş yoxdur. Bəli. Yəni, və ya da araşdırmasını davam etdirə biləcəyi bir sahə yoxdur. Və yaxud da o sahənin inkişafı üçün hal-hazırda bir dövlət tərəfindən bir, məsələn, nanoteknologiyanın Azərbaycanda inkişafı adına bir şey yoxdur. Yəni, mən özüm də, məsəl üçün, o doktoranturada yəni, seçim arasında qalanda fizika üzrə mi gedim, yoxsa deyək ki, təhsil üzrə. Baxdım ki, mən fizika üzrə getsəm, gəlib Azərbaycanda ac qalacam. Yəni, bir mənası yoxdur. Ya gəlib xaricdə qalmalıyam. Və hal-hazırda mənim bir çox dostum var ki, yəni o şəkildə adam elm eşqi ilə yanıb, elm dalınca getdi və artıq... Bir daha da gəlmədi. Gəlmədi, yəni gəlməyi də məsləhət də deyil hal-hazırda. Dünya elminə tövhə verir, bəlkə Azərbaycanı təmsil eləyir, ona okey, yəni ona təşəkkür eləyir, çox sağ ol deyirik. O gözəl təcrübəni biz ölkəmizə gətirə bilmirik. Sonra isə biz gedib xaricdən başqa bir dənə müəllimi tutub gətiririk və ona çoxlu pul veririk ki, gəlsin o burada nəsə eləməyə çalışsın. Yəni, bu ciddi bir problemdir. Mənə bir də təhdid ən çox gördüyüm, ən böyük təhdid birisi, yəni, belə deyək də, müəllimlərimizin, belə deyək, müəllimliyi seçən insanların, mövcud müəllimlərin sənətinə ciddi şəkildə yanaşmamasıdır. Yəni, belə deyək də, ən pis ehtimalla müəllim olaram deyib, sonra da elə məzun olub. Yəni, nəticə itibarilə çox müəllimimiz yaxşıdır. Amma, belə deyək, bir məktəbdə 10 müəllimin 3-ü pisdirsə, yəni, bu düşüncədədirsə, uşaqlar o müəllimlik sevdası yox olmayıbsa və yaxud da müəllimlik o müqəddəsliyinə başa düşməyibsə, yəni, oradan məzun olan uşaqlara da bu təsir edir. Və bu nə deməkdir? Yəni, cəmiyyətdə, məsəl üçün, bunu ümumiləşdirsə, 30% problemli bir kəsim əmələ gəlir, bir təbəqə əmələ gəlir. Yəni, bu 30% nədir? Onsuz da görüb ki, elə məktəbdə bundan, elə öz müəllimi bundan rüşvət alıb və yaxud öz müəllimi buna söyüb, öz müəllimi buna döyüb. Yəni, bu cür hallarla, yəni məktəbdə tərbiyə və təhsil adına bunları görübsə, o da cəmiyyətdə problemli bir insan olaraq eləyəcək və belə deyək,
yıxmaq, dağıtmaq, sökmək daha çətin, daha asan olduğuna görə 30%-in belə olmağı çox ciddi fəsadlar doğurur. Əlbəttə. Yəni ona görə də, yəni bizim bu belə deyək, müəllim kadrımızın 100% yaxşı olmağına davamlı müəyyən bəlkə də inkişaf proqramları olmalıdır. Hı. Yəni bu çox önəmli bir şeydir. Yəni bu 10% belə olsa ciddi problemdir. Hal-hazırda artır bu şüurlu müəllimliyi seçənlərin sayı, yuxarı bal yığıb müəllimləri seçənlərin sayı. Amma indi tədqiq eləməliyik ki, o yuxarı bal yığıb müəllimliyi seçənlərin motivasiyası nədir? Yəni mənim kiçik miqyasda apardığım sorğular bu nəticəni göstərir ki, onların dediyi odur ki, biz dövlət məktəbində işləyə bilirik, özəl məktəbdə işləyə bilirik, repetitorluq eləyə bilirik və beləcə iş genişliyi var. İş rejimi rahatdır, xanımlar üçün daha gözəl bir peşədir və bu motivasiyalarla müəllim olur. Yəni, bir mənada peşənin statusunun yuxarı qalxmasından, məvacibin yuxarı qalxmasından daha çox işin bir mənada bazar iqtisadiyyatında da versiyalarının olmağı, orada da iş fürsətlərinin imkanlarının olmağı motivasiyanı artırır. Yəni bu da növbə nəticədə kapitalist ölkədə, bazar iqtisadiyyatının olduğu ölkədə bu da normal bir şeydir. Yəni müəllim əlbəttə bunu düşünə bilər. Amma mənə soruşdular ki, müəllimin statusu yüksəlirmi, nüfuzu yüksəlirmi? Müəllimin nüfuzu bu mənada insanların nəzərində müəllim statusu yüksəlmir əslində. Sadəcə praqmatist olaraq, faydacı nəzərlə baxsaq, müəllimlər artıq bu peşə ilə daha yaxşı pul qazana bildiklərini gördükləri üçün bu peşəyə artıq yönəlmənin daha da artmaqdadır. Elədir. Yəni, çox sağ olun, Qoşqar müəllim. Maraqlı bir söhbət oldu. Belə deyək də, bizim Azərbaycan məktəblərinin SWOT analizi, mənim elə gəlir ki, indiyə qədər heç kəs bunu danışmayıb. Bəli, bunu əslində bir məqalə şəklində də yazıb. Bəli, çox lazımdır. Burada bir mövzu ortaya çıxdı, bu təhsil fəlsəfəsi. Bəli. Məncə gələn verilişdə inşallah bir araya gəlsək, mövzunu çox uzatmamaq üçün, çünki artıq 40 dəqiqəni də keçdik. Bəli. Gələn verilişimizdə təhsil fəlsəfəsi necə olmalıdır, nə olmalıdır, bunu yaradan da nələrə diqqət edilməlidir, bu haqda danışaq. Çox sağ ol. Bəli, mövzular çoxdur. İnşallah bunları hər həftə danışıb içimizi, dərdimizi sizlərlə bölüşəcəyik. Sizlər də, mən baxıram biraz YouTube-da hamı əhsən yazır, yaxşı yazır, uğurlar yazır. Amma mən əslində istəyirəm ki, biraz diskussiyalar olsun, biraz şərhlər olsun ki, belə deyək də, fikir alışverişi olsun. Yəni, elə anlaşılmasın ki, biz belə hər şeyin üstadıyıq, hər şeyi bilirik və ancaq biz danışaq, siz dinləyin. Yəni, eyni zamanda bizim təcrübəli gözəl müəllimlərimiz, təhsil ekspertlərimiz, valideynlərimiz var. Hətta şagirdlərimiz də istəsələr, yazsınlar. Bəli, narazı olduğumuz nələrsə varsa və yaxud da razı qaldığımız və yaxud da bizim bəlkə də bu mövzunu aydınlaşdırsanız, bu mövzunu işıqlandırsanız dediyiniz şeylər olsa, biz canla başlayan əlimizdən gəldiyi bildiklərimizi paylaşmağa hazırıq. Sağ olun, gələn görüşlərə. Sağ olun.